الذبح ينقسم إلى ثلاثة أقسام. Qurban kəsməyi, heyvan kəsməyin hökmləri və növləri və bu üç yerə bölünür. Əl-əvvəl zəbh lillah. Və kəsmək birinci Allah üçün kəsməkdir. Hədi, əzahi, əqiqə, sədəqat. Və buranın hansılar daxildir? Həcdə kəsilən qurban və insanın bizim adlandığımız İsmail qurbanlığı və yaxud insanın əqiq qurbanı kəsməyi və yaxud insanın sədəqə üçün Allah üçün qurban kəsməsi bunlar bura daxildir. Nəm. Əl-thani, əz-zəbh liğayrillah. محبة وتعظيمة كالذبح للجن لأصحاب القبور شرك أكبر. İkinci qism kəsməyin ikinci qismi isə Allahdan başqasına kəsməkdir və bunu da sevərək və təzim edərək kəsməkdir. Məsələn, cinlərə və qəbir sahiblərinə qurban kəsmək üçün, onlara yaxınlaşmaq üçün kəsməkdir ki, bunun da hökmü böyük şirkdir. الثالث ذبح جائز. Üçüncüsü icazəli olan heyvan kəsməkdir. Yəzbəh hətə əkul, əv yəzbəh lənu cəzzar yəbiyə ləxum, fəhədə caiz və Allahu əlim. Məsələn, insan heyvan kəsir ki, yemək üçün kəsir və yaxud kəsərək bunu qəssabdır kəsib ət satır və bunlar da caizdir, düzün Allah.